Həmçinin ev sahibinin təklifi vəzifəsi nədir? Yəqin ki, bu xüsusda bizim çox rivayətlərimiz var. Və həmçinin mən Qurandan da bir ayı istifadə eləmişəm ki, oradan bu istifadə olunur ki, ev sahibi nə cür rəftar eləsin qonağına. Bu ayı ki, istəyirəm sözümün təliəsində, əvvəlində ona işarə eləyəm ki, mübarək olsun sözlərimiz Qur'anın, kərimin ayələri ilə. Əudü billahi minəşşeytanirracim, həl ətəke hədisu dəyfi İbrahim əl-mükərrəmin. İzdəxəlu aleyhi fəqalu səlama, qalə səlamun qavmun münkərun. فراغ الى اهله فجاء بعجل سمين فقربه اليهم قال الا تاكلون من bu ayədən birinci istirəm istifadə eləyəm ki bu yəni bəzi qonağın ədəbərkanını bu ayədən istifadə edirəm. Qonaq qəbul eləmək ədəbərkanını. Baxız deyir ki əvvəl deyir ki qonaq çox möhtərəmdir. Dayfun mukarrami Əzizdir qonaq. Əzizdir. Allah qonağıdır. İkinci budur ki, bu ayədən istifadə edirəm. Qonaq vaxtı varid olur, daxil olur, desin qalu salama. Salam verməlidir. Yəni burada qonağın vəzifəsi. Qonağın vəzifəsi. Qonaq gəlirsə, gələn salam versin. Gələn salam verməlidir. O ki, qonaq gəlir, salam verməlidir. Ondan sonra cavabında da var ki, qalu salamanın cavabında da qala salama. Qala salamun. Yəni, ev sahibi da salam verə. Sonra o bir işarə olunur ki, ev sahibi qonaq görəndə fəraq elə əhlihi. Yəni, qonaq bilmədən getsin qonağa xorə və süfrə hazırlasın. Özündə nə cür süfrə hazırlasın? Tez eləsin, fəcaə, fə, burada nişanı sürətdir, ədəbi, ərəbi, ədəbdir da, fəcaə. Yəni o qədər yubartmasın ki, qonaq acından, susundan Yəni tez hazırlaşdın, yaxşı dediniz. Yəni o qədər eləməsin ki, 8 saat 12-yə məsəl üçün. Doğru, bəziləri yəni, elə düşünür ki, yox, daha artıq eləmək üçün, qonaq acdır, tez nə var, apar, qoqa, Mən bu Quran nəsə deyir ki, pəzirayı və qonaqlıq və onun qulluq eləmək ona tez olsun. Ondan sonra yaxşı deyəcəz olsun. Eclin səmin. Yəni, ən yaxşı xorəhlərdən istifadə eləsin. Yəni, evdə olan yaxşıdan. Ona da işarə eləyəcək. Sonra buyuru ki, fəqərrəbəhu iləyhim. Yəni, hala bundan istifadə eləyəcək ki, qonağın süfrəni qonağın qabağına açsın. Nəinki qonağa desin, dücə süfrənin başına. Qonaq harada rahat oturur, harada orada rahatsa, süfrən. Harada rahatsa, orada ona şeylər. Hala bu, indi bugünkü qonaqlıqlarla məcəl olar. Hala mən çox onu istəmirəm, daxil olam. Ondan sonra deyir ki, o qonaq hər nə qəza vardır, onu rahat qəbul eləsin və meyl eləsin. Ta ev sahibi başqa fikirləşməsin. Əla təəkulun, yəni yecinə. Bu da çox önəmli məqamdır, canım usta. Yəni, qonaq əlbəttə düzdür, bəzən ola bilər, indi bir problemi olsun, mədə problemi və s. o qəbul oluna bilər. Amma qonaq çox yaxşı ki, qabağına nə qoyursa, bəh-bəhdən buyurduğu üçün, qəşən yesin ki, ev sahibi sevinsə. Nəyəcə, yox, mən bunu bəyənmirdim, mən ümumiyyətlə biz evimizdə bunu yemirik, bunlar biraz xoşa gəlməz. İndi mən istəyirəm, onlara da vardır, canım, fəqət istədim bu ayədən o istifadələr ki, elədim, siz yaxşı nöqtəli işarə ediniz, mən onlara bəzən işarə eləyəcəyim. Və cəlib budur ki, fəcaəbi eclin səmin, deyir, əvvəl onun qonaqlığı, yəni qulluq elə qonağı var, sonra daxil o söhbətə. Yəni, məsəl üçün, əvvəl ona gətir bir şərbət verişsi, bir çay verişsi, ac olsa bir şey yesin, məsəl üçün. Sonra neynə? Yəni, o neynə cinən? Sonra deyir, fəma xətbukum əyyuhəl mursəlun, sözünüz nədir? Nə üçün gəlibsiniz? Məsələn deyirəm, ha, baxız, yəni əvvəl Maddi ehtiyacdan təmin elə. Ondan sonra deyir ki, sonra istifadə edir ki, qonaq
Yəni əgər qonaq qonağa acı, şirin xəbər çalışsın, verməsin. Eləyə bilir əvvəl şirin xəbər versin. Yəni şirinlikdən başlasın. Sonra nə mənə o bəzi narahatlı sözlər. Əvvəl şirinlikdən başlayın. Baxırız Quran. Yəni qonaq oturan kimi deməsin ki, hər şey bahalıqdır, çatdırmaq olmur. Qonaq yazdı qadamı yeyim, yeməyim, yeməyim. Məsəl üçün bu, baxın, bunu Quran deyir. Bəşşəruh. Ursilna ilə qavmin muc. Yəni əvvəl beşarət, xoş xəbərlərlə, sonra nə olsun, başlasın, müsibətlər ki, vardır desin. Bu, mən bu istifadəni ki, bu, əlan bu ayətdən elədim. İstəyirəm, icazə versəz, bir neçə dənə bu xüsusda, əslən, nə cür deyərlər, qonağın bir-bir, ədəbləri. Həm qonağın, həm ərz olsun xidmət üzə, ev sahibinin mən icazə versəz, bir-bir onları deyim ki, nə qədər bizim vaxtımız olsa, bu vaxtlarımızdan istifadə eləyə. İnşallah. Bilirsiniz, əvvələn, buyur ki, qonaq gələn, xəbərsiz gəlməsin. Görürsən ki, bəzən əksinə deyib, mən istəyirəm xəbərsiz gələm, ta ev sahibi zəhmətə düşməyə. Yanlışdır. Daha bu çox yanlış fikirdir. Ola bilər münasib olmasın. Ona görə ki, ola bilər bunun hazırlığı olmaya, sən deyəsən bu ola bilər ev var. Ev təmiz olmaya. Evin sirri var özünün. O evin sirri hər nöqteyi nəzərdən ev sahibinə aiddir. Hətta qonaq belə yap əziz olsa ha, Cənə də o evdən bir iki-üç pərdə var vəsətdə. Sözsüz. Yəni, mütləq xəbər verilməlidir. Məxsusən artıq indi telefon var, mobil deyilən bir şey var. Rahat bir-birini xəbər verib gəlmək olar. O da hazırlığın görsün evsində. Və ikinci nöqtə budur ki, biri ki, qonaqlığa dəvət elədi, müstəhəb bir də dəvətin qəbul eləyəsən. Bu da bir məsələdir ki, umumən. İndi burada bəzi siyasi ya ayrı bir nöqtəyi nəzərlər, ya bir ayrı bir yanlış fikirlər olmasa, umumi cəhətdən yaxçıdır, müstəhəbbidir ki, rivayət varımızdır ki... Qonaq çağırıblarsa, get. Hə, qonaq çağırdı, get və buyurur ki, bu bahis olar ki, onun gedənin və gələnin günahları tökülür. Yəni, bunun bu qədər səvabı, qonaqlığın. Sonra deyir ki, əgər qonaq neçə gün istəyir qala, iki gecə ona yaxşı xorəh verin. Üçüncü gün ev sahibi kimin olsun? Nə yiyir? Ev sahibi nə yiyir, onda ondan yesin. Ondan artıq qonağın ondan intizarı olmasın ki, bu çox önəmli bir məqam, bir məqamdır ki, buna həqiqətən gələ diqqət oluna. Niyə? İslam istəyir, rahat olunsun. Ev sahibinə də əziyyət düşməsin. Nə bu yana, nə o yana. Amma deyir, iki gün ondan yaxşı. Hətta qonaq öz də özünü çox rahat hiss eləməz. Hər gün onun qabağına daha, məsələn, yaxşı çıxmaq. Qonaq öz də... Qalır qonağa, mərifətli qonaq ocaqlar. Ondan sonra deyir, müstəhəbbidir xorəyə ki, sahibxana gətirir qonağın qabağına. Əgər xorəh yeməsə, ola bilə xorəh yemir. Şayət ürəyi bir sok istəyir, bir nuşidəni, bir içməli bir şeylər istəyir. Ondan deyir, gətirsin. Yəni, bu da var ki, məsələn, tək xorəyə kifayət olunmasın. Şayət bir şərbət, ya bir çayı, ya bir qəhvə ilə bu razılaşa. Deyir, müstəhəbbidir, yəni ev sahibi yaxşı xorəh gətirə və məkruhdur özün zəhmətə sala. Düzdü deyiblər, yaxşı xorəkəti. Amma ev sahibi özünü zəhmətə salmağa, Azərbaycanda bir var, məsələn, neçə dənə xoroş gətirirlər. Mən həqiqətən deyirəm, düzdü biz istifadə eləmişik, əlləri ağrımasın. Amma bir neçə dənə xoroş gətirirlər, o buruk məkruhdur. Yəni, müxtəlif növlü yeməkləri süfrəyə düzək və bununla da özümüzü zəhmətə salaq, bu bəyənilmir. Və bir şey ki, vardır, yəqinən bizim qonaqlıqlarımızda çox ona diqqət olunmur, həm qonaq tərəfindən, həm bu, o budur ki, ev sahibi deyir, bağışlıyız da, az da olsa özünüz bağışlıyız. Bu deyir, məkruhdur, bu işi görmüyün. Bu sözü demir. Deyir, çox məkruhdur, yaxşı da, bəyənilməyibdir. Ev sahibi gələ nə mənə deyə, bağışlıyız da, əgər az da olsa bağışlıyın, ya yaxşı dəyəlidir bu sözlərdən, yox, bunu deməyin. Deyir, qonağa da məkruhdur ki, onu deyir, hər nəyə deyə verdi biz yedik. Bu nəyə bizə verdin? Bu sözləcə dilə gətirin. Yəni, heç birinin dilə nəcə. Yəni, əlbəttə qonaq o sözü demir. Amma ev sahibi düzdü deyir ki, yaxşı xorəh ver.
Amma deyil, demə onun kənarındakı, hətta məsəl üçün biz deyək, bağışlayında da, əgər yaxşı da çıxmamışdı deyəsən, duz az idi. Bu sözlər deyilməsə daha yaxşı olar. Deyir qonağa, bəli, buyurun. Bunu dərz edir, deyir qonağa müstəhəbbidir, xəcalət çəkməyə, xorayə. Bir dənə də böyük səhvi ki, bizlərdə, Azəri xalqında, ümumiyyətdə bu müsəlmanlarda, xüsusən İranda da hətta var. Görürsən, indi ki, qonaq gəlibdir, düzdür, müstəhəbbidir aziyə, amma xəcalət çəkir, yemir. Bu deyir ki, nə mənə müstəhəbbidir, bildiyin ki, xəcalət çəkə, yiyə. Çün bu yemək bazı olar, ev sahibi sevinə. Düz, çox gözəl məqam buyurdu. Yəni, bəzən olur, insan öz evinə də qonağa gəlində, qonaq heç nəyə əlim vırmır, bəli, o ev sahibi narahat olur ki, bəli, bunlar nəyə qoyulur? Bu da diqqət olunacaq. Bir mövzumuza uyğun sujet hazırlayalım, onu birlikdə izləyək, davam edəcəyik. أعوذ بالله من الشيطان الرجيم يا أيها الذين آمنوا لا تدخلوا بيوت النبي إلا أن يؤذن لكم إلى طعام غير ناظرين إناه ولكن إذا دعيتم فادخلوا ولكن إذا دعيتم فادخلوا فإذا طعمتم فانتشروا ولا مستأنسين لحديث إن ذلكم كان يؤذي النبي فيستحيي منكم أعوذ بالله من الشيطان الرجيم قال عيسى ابن مريم اللهم ربنا أنزل علينا مائدة من السماء تكون لنا عيدا لأولنا وآخرنا وآية منك وارزقنا وأنت خير الرازقين أي إيمان getirenler Peyğəmbərin evlərinə sizə yeməyə icazə verilmədən girib, onun bişməsini gözləməyin. Lakin dəvət olunduqda gedin və yeməyinizi yedikdən sonra orada bir-birinizlə söhbətə qapılmayıb dağılın. Bu, yəni sizin çox oturmağınız Peyğəmbərə əziyyət verir, amma o, bunu sizə deməkdən utanırdı. Əhzab surəsi 53-cü ayə. Məryəm oğlu İsa dedi, Ya Allah, ey bizim Rəbbimiz, bizə göydən bir süfrə nazil et ki, o bizim həm birincimiz, həm də axırıncımız. Yəni, həm bizim, həm də bizdən sonra gələnlər üçün bir bayram və səndən, yəni sənin qüdrətindən bir möcüzə olsun. Bizə ruzi ver ki, sən ruzi verənlərin ən yaxşısısan. Maidə surəsi 114-cü ayə. Quran-ı Kərimdən də gözəl ayələr oxundu, tərcümə olundu. Qonaqlığın ədəb ərkanları haqqında söhbətimizə davam edirik. Can usta, çox gözəl, şirin misallara toxundunuz qonaqlığın ədəblərində. Başqa yenə nələrə diqqət olunmalıdır? Bir qonaqlıqdan o məsələlərindən biri budur ki, qonaq gələndə onu məsələn sumkasını saçın alıb gətirəsən, kömək eləsən, daxil olmağa içəriyə. Amma deyək, gedəndə kömək eləməkinə. Məcən ki, özü bir şey istəyə. Çox maraq. Gələndə sumkalarını götürüb gətir içəri, amma gedəndə sən götürməkinə. Ayıb olar, götür, tez-tez afar qoymaqına. Nə incəlik var bu İslamın qanunlarına baxın. Etik normalar, əxlaq normalar İslamda çox yüksəkdir. İllayın ki, özü zəhmətdə olar deyə kömək eləyin mənə. Bu çox maraq. Nəyə ki, qonaq getməmişdən var, sumkaları aparırsan küçüyə. Və həmsinin qonaqlıqda, bir də o şeylərdən ki, yaxşı qoy deyim, qonaqlıq yaxşıdır. Həd səfərindən qayıdanda
Bunda qonaqlıq yaxşıdır. Ola qonaqlıq, gündəlik qonaqlıq öz yerində. Bunu da yaxşıdır, mən bir söhbətim arasında deyim. Həd səfərindən qayıdanda, toyda və birinci uşaq dünyaya gələndə və uşağı sünnət toyu tutanda, həmçinin təzə ev düzəldəndə müstəhəbbidir qonaqlığa. Yəni, İslam özü bəzən şərait yaradır ki, qonaqlıqlar olsun. Burlarda, ki, çoxlu bərəkətlər var qonaqlıqlar. Şey olub da, bunlara qonaqlıq baxıda varid olubdur. Bəqiyələri Sileyrəhim adındadır. Ki, Sileyrəhim eləyin, biri budur ki, getgələ ola və qonaqlıq ola. Çox, yəni o Sileyrəhim nöqtəyə nəzərin ki, nə qədər savabdır. Və ondan sonra qonaqlıqda yaxşıdır ki, tənha varlılar oturmaya. Bəlkə qonaqlarımız kasıb da olsun. Bəlkə qonaqlarımızın içində kasıbı da ola. Yaxşıdır qonaq, məsələn, istirdiyadan incəliklərdir. Mən nə qədər yetirə bilsəm deyəcəyəm, yazmışam gənə. Biri budur ki, mən istəyirəm qonaq gələm. Deyim, ağa, indi gəliyim ya qalsın sabaha. Ya ev sahibindən, ev sahibindən ixtiyarına qoyum ki, çünki ona və rahat olaq. Deyək ki, hə, bugün gəlməyin, ya bir saatdan sonra gəlin. Bax, müstəhəbbidir. Ev sahibi ilə münasib bir qonaqlığa bir vaxt təyin olunur. Oturmağımıza havaq gələ, sabah gələ, nahardan sonra gələ, axşam gələ. Neyin ya? Bax, ya günün, ya o vaxtı ki vardır. Əgər əvvəlin dəfədir gedirsən evinə, əlboş getmə, əvvəlin dəfə. Hədiyyə. Hədiyyə alcına. Birinci dəfə. Birinci dəfəndə gedəndə. Kiçik də olsa. Bəli. Hədiyyənin kiçiyi böyük yoxdur, amma hədiyyə bir hədiyyədə məxsus bir həyəcan var, bir sevinc var. Yəni kiçik də olsa insan hədiyyə alanda bir sevinir. Normaldır, hamı bu cürdür. Bu təbiidir. Təbiidir. Şirinliyin olma. O qalan insanların o əlaqələrinə, imkanatına. Deyir mədəniyyətlərə, ölkələrə, millətlərə, məsələn. Deyir ki, qonaqlıqda həqiqətən qonaq çox intizarı ev sahibindən olmasın. Ola bilər onun məkan cəhətindən, imkanat cəhətindən bir nə ola? Darlığı, sıxıntısı ola. Bu qonaqlıqda deyil, ixtilafı məsələləri aşmayın vəsətə. Sileyrəhəmə gəlibsən, davayə gəlməyibsən ki. Ya şənliyə gəlibsən, toya gəlibsən, sünnət toyuna gəlibsən, ya ev düzəlibsən, onun görüşünə gəlibsən, ya həccdən gəlibsən, Kərbəladan gəlibsən. Da burada ayrı söhbətləri, ayrı söhbətləri burada deyir, aşmayın. Deyir ki, ev sahibinin hürmətini saxlayın. Ondan bir cür danışın ki, indi bir şey söhbət edirsiniz, bu incə nöqtədir. İndi ondan söhbət edirsiniz, bir cür söhbət edin ki, hətta onu sən məhkum eləməyəsən. Sən onu qonaqsan. Ona görə deyiblər ki, birinə də bir söz deyirsən, evində demə. Bu bir nöqtədir. Yəni, bir cür elə onun o hürməti hürmətisi olsun. Məxsusən evində olanda xanımı eşidər, uşağı eşidər, bunlar da çox önəmlidir. Cəlib, ay Tofiq, vaqəm çox belə əcib nöqtələr var. Deyir, qonaqlıqda, indiki qonaq gəlib cüz, bu işə təvəccən ona burada diqqət eləmə. Deyir ki, öz sərvətizi, varızı, fəxrizi, məqamınızı, puluzu, ondan söhbət eləməyin və onun tərəfinə üzünə çəkəsiz. Həm, mənim burada belə bir evim var, burada belə olur, maşınım var, belə gəldim. Belə hörmətim var, belə məqamım var. Həqiqətən görsən, bunlara deyir, daxil olmayın. Nə təvazükar, ev sahibi də olanda, qonaq da olanda təvazükar. Bir də bir nöqtə budur ki, cila eləməyin. O qonaqlığa ki, gedibsiniz, əlbəttə bu var ki, deyib, qonaq biri getdi. Həqiqətən eləyə bilərdi, sən onun imkanını bilirdin ki, sənə eləyə bilərdi bir dənə sadə xorək verə. Bu var ha. Deyə o, sənə o sadə xorəyi vermədi. Sən eləyə bilərsən, gələsən evində. Məsələn, misal üçün deyirəm, bir var yoxdan ola. Yox, bir var bilirsən ki, sənə eləyə bilərdi bir dənə bozbaş verə. Məsəl üçün deyir, bu bir dənə sənə gətdi şor qoydu qabağa. Önə bilirsən onun varıdır, olmasa yox. Məsələn, qardaşındır, ya məsələn, tanırsan, məsələn, bilirsən, onun yaxcəlində xalədindəkində nə mənə var? Hər nə var. Hər nə var, məsələn, və imkanı da vardır, xanımsı deyir. Deyib, burada var ki, qona haqqı deyir, gələ, məsələn, dalısıza deyək ki, o bizə niyə kəm təvəccühlə elədi? Az diqqət elədi. Az diqqət elədi.
Yani qonağın da bir sürü intizarları bəli. Var. Və əlbəttə bir söz var. Deyir ki, çalışın qeybət. Yəni qonağın da arasında və ev sahibi ev qonaq ev sahibindansa ev sahibi da qonağın dalsa danışmasın. Ümumiyyətlə mürüvvətdən olmaz, mərdlik olmaz. Ev sahibi qonağı gedəndən də sonra desin, bu nə qonaq idi bizə belə əzab əziyyət verdi. Ya qonaq desin ki, bu nə ev sahibidir. Məsələn, olmaz. Fəqət vaxtdan istifadə edirəm. Bir dəqiqə vaxtımız var. Baxız, əlbəttə xub qutarmır, amma mən iki dənəsini deyə bilirəm. O qədər ki, deyir ki, ev sahibi çox istili ilə rəftar eləsin belə. Səmimi. Səmimi. Başlamasın desə, hə, başım ağrır, ayağım ağrır, uşağım belə oldu, belə oldu. Bu cür şeylərlə deyir ki, bunları söhbət eləməsin. Ər-arvad evdə dava eləsinlər, yazıq qonaq oturub orada, ər-arvad bir-birindən dava eləyir, heç yaxşı işlərdir. Belə ev sahibi və qonaq öz evində kimin qədər yeməsin. Evində əgər bir sini kamil yeyir, orada biraz az yesin. Yəni, porxori çox yemə kərahəti vardır. Buyurduğunuz kimi, nə az yesin ki, o da bir ayıbdır, nə də buyurduğunuz kimi. Əgər evində bir adət xorəhi vardır və bürür ev sahibi onu qadirdir onun yerinə yetirə, onu ev sahibinə balaca aram desin, bücür eləməsin ki, ev sahibi şərməndə olsun. Məsəl üçün, siz deyirsiniz ki, məsələn, bu məsələn, ət yesəm, onun ürəyi narahat olacaq. Məsəl üçün deyirsiniz, sizin ki, mənə bir xorəy olsun, məsələn, ət olmasın. Məsəl üçün deyirəm. Bəli, normal, bu hamısı təbii istəyirlər. Bəli, hala mən bilmirəm, yadından, yəni yadımızdan çıxartmayaq ki, ev sahibi, fəqət orada bir qonağı, harada dedi qonağı, ev sahibi dedi, orada otursun. Niyə? Çün evin sirrini ev sahibi bilir. Ola bilər, mən, deyir, mənə bizdə bir misal var, deyirlər, ev sahibi, qonaq ev sahibinin dəvəsidir. Harada deyir, orada oturur. Harada deyir, orada otur, çün evin sirrini o bilir, şəhə sənin orada oturmağın fikriyəsən təvazuydu. Amma onun ailəsinə, onun evinin sirrinə daxil olarsan. Sənə haranı işarə elir orada orcuna. Çox təşəkkürəm, vaxtınız qurtardı. Amma çox şirin söhbətlərdir. Bir daha minnətdarlığımı bildirirəm isə, bəli, hörmətli tamaşaçılar, qonaqlıqdan danışdıq. İstər ev sahibinin mədəniyyətinə, istər qonağın mədəniyyətinə. Hər halda çox gözəl məqamlara toxundu. Əminəm ki, hər birimiz üçün faydalı oldu. Allah amanda qalın.